Penis böyüdülməsi birçok kişini maraqlandıran ve çok hassas bir mövzudur. Eğer bu mövzu sizi de narahat edirse, videonu mütləq sona kimi izleyin. Bu problemin müxtəlif ve tehlikesiz həlli yolları hakkında danışacağım. Önce başlayaq normal penisin ölçüleri hakkında. Normal penis ölçüsü bir gəncdə, yetkin bir insanda ereksiya halında 13-14 cm, qeyri-ereksiyon halında isə təxminən 9 cm civarında olur. Və penis böyüdülməsi hansı hallarda buna ehtiyacı vardır? Əsasən iki halda pasiyentlər bundan bağlı müraciət edirlər. Bir, həqiqi ehtiyacı olanda, yəni penis ölçüsü qeyd olunan normal ölçülərdən kiçik olduqda, 9 cm-in altında olduqda, hansı ki bunlar mikropenis adlandırılır və bu zaman həqiqi tibbi göstəriş var. Çünki bu qısalıq kişinin bütün həyatına təsir edir. Və ikinci halda isə əslində ölçü minimal norma və ya sərhədlədir. Böyüdülməsi mütləq göstəriş deyil, amma pasiyent bunu özü istəyərəkdən daha böyük bir penis arzuladığı üçün o zaman böyüdülməsinə qərar verir. Bəs penis necə böyüdülür? Hal-hazırda müasir tibbdə penis böyüdülməsinin iki yolu var. Bir əməliyyatla, ikinci əməliyyatsız. Əməliyyatsız böyüdülmə bildiyimiz hal-hazırda estetik sahədə kifayət qədər uzun illərdir istifadə olunan dolgular vasitəsilə bir çox özündə maye çəkən xüsusi dolgular ki var, onlardan istifadə olunaraq penisin böyüdülməsi həyata keçirə bilir. Amma bu üsulla böyütmədə əsasən qalınlaşdırma əldə etmək, yəni penisin çevrə olaraq həlqə diametrini qalınlaşdırmaq mümkündür. Bu prosedurda həmin dolgu penisin dərisi altına yeridilir. Amma bu ömürlük deyil, daimi deyil. Təxminən 2 il müddətinə qədər qalıcılıq olur və müəyyən bir zaman keçdikdən sonra bildiyimiz kimi bu dolgular orqanizm tərəfindən sorula bilir. Və ikinci günümüzdə ən çox tətbiq olunan əməliyyatla, yəni cərrahi yolla böyüdülməsidir. Nədən cərrahi yol daha üstün bir yol sayılır? Cərrahi üsulla penis böyüdüldükdə hər iki istiqamətdə böyütmək mümkündür. Yəni həm uzadıla bilir uzununa və eyni zamanda penis qalınlaşdırıla bilir və bu iki əməliyyat ikisi də fərqli əməliyyatlardır. Lakin hər iki əməliyyatı bir seansda, yəni eyni əməliyyat sırasında hər iki işi eyni vaxtda etmək mümkündür. Bu da xəstəyə həm praktik olaraq anesteziya, həm vaxtda, həm bütün əməliyyatla bağlı ola biləcək, penislə bağlı əldə olunacaq bütün böyütmələri eyni prosedurda, eyni seansda əldə etmək mümkündür. Bəs penis böyüdülməsi əməliyyatı necə icra olunur? Bildiyimiz kimi penisi gördüyümüz şəkildə orqanizmə, yəni vücuda bağlayan penisin bir asıcı bağı var. Və bu asıcı bağ vasitəsilə penis gövdəyə bağlanmışdır. Ümumiyyətlə, penisin kənarda görülən hissəsi təxminən bir o qədər də orqanizmin daxilində yerləşir. Yəni, kifayət qədər möhkəm bir tabana malikdir. Penisin uzadılması həmin bu gördüyümüz asıcı bağın kəsilməsi hesabına. Bunun müəyyən bir qaydası var və həmin təyin olunmuş yerə qədər penisin asıcı bağı kəsilərək penisdə uzadılma əldə olunur. Və penisin asıcı bağı kəsilərək penis uzadılır. Bəs görək, nə qədər uzatma əldə etmək mümkündür və bu uzatmanın hər hansı bir yan təsirləri, hər hansı bir əlavə təsiri varmı? Öncə də videonun əvvəlində qeyd etdiyim kimi penisin ereksiyon halda orta statistik uzunluğu 13-14 cm-dir. Asıcı bağ kəsilərək penisi uzadılması insan orqanizmi təbii ki bu çanaq anatomiyasından asılı olaraq fərdə görə dəyişir, amma aparılmış bir çox elmi araşdırmalar nəticəsinə görə təxminən 2-4 cm arasında uzunluq əldə etmək olur. Orta statistik olaraq 2-15-3 cm uzunluğu demək olar ki, bütün pasiyentlərdə əldə etmək mümkündür.
4 santdan artıq uzunluq əldə etmək isə praktik olaraq mümkünsüzdür. Və 2.5-3 santimetr qədər əldə olunmuş uzunluq kifayət qədər effektivdir və tamamən arzu olunan bir ölçüdür. Bundan artığı nə praktik istifadədə, nə şəxsin özündə estetik görüntü olaraq çox da arzu olunan deyil. Bəs penis asıcı bağın kəsilərək uzadılması, hal-hazırda günümüzdə penis böyüdülməsinin icra olunduğu ən müasir bir əməliyyat və bu əməliyyatın hər hansı bir yan təsirləri varmı? Penisin asıcı bağı kəsilməsi ilk öncə insanda elə bir təəssürat yaradır ki, penisin möhkəmliyi, gövdəyə bağlanışı, hər hansı bir burada zəifliyi yaranacaq. Amma diqqət etdinizsə, öncə də qeyd etdim ki, penisin öz ölçüsü qədər orqanizmin içərisində yerləşir. Yəni, bu bağ kəsilərək penisin uzadılması penisdə heç bir əlavə bir travma və ya əlavə bir diskomfort, narahatlıq və estetik görünüşündə hər hansı bir narahatlıq yaratmaz. Haşiyaya gedərək çox vaxt pasiyentlər soruşur ki, eşitmişik və ya ehtimal eləyirik ki, penisin aşağıya doğru istiqamətlənməsi, sağa, sola, fərqli istiqamətlərə doğru ereksiya halında olması ola bilir. Bu hallar baş vermir. Çünki bu bağın kəsilməsi yalnız penisin uzadılmasına xidmət edir və bu uzadılma sayəsində heç bir əlavə təsir görülmür. Və əldə olunmuş bu uzunluq daimidir, yəni ömürlükdür. Bu sonradan geri qayıtmaz. Bunun üçün əməliyyatdan sonra pasiyentlərə izah olunur, evdə müəyyən vərdişlər, müəyyən masajlar və s. bunlar öyrədilir və bunları xəstələr əməliyyatdan sonra evlə özləri bu prosedurları edirlər. Bunlar əldə olunmuş uzunluğun daimi qalmasına tamamən xidmət edir. İkinci isə penisin böyüdülməsində penisin qalınlaşdırılması, yəni çevrə diametri olaraq penis həlqəsinin qalınlaşdırılmasıdır. Bu qalınlaşdırma da eyni uzatma əməliyyatının ardından aparılır və bildiyimiz kimi göbək ətrafında olan piylərdən istifadə olunur. Həmin piylər oradan götürülərək xüsusi prosedurla hazırlanır və hazırlanmış bu pi penisin qalınlaşdırılmasında istifadə olunur. Bəs qalınlaşdırma necə həyata keçirilir, necə istifadə olunur, nə qədər qalıcıdır və nə qədər qalınlıq əldə etmək mümkündür və bu qalınlaşdırmanın hər hansı bir zərəri vardırmı? Qalınlaşdırma təbii ki, ilk öncə həm estetik problemi həll edir, kişinin özündə özgüvən hissini bərpa edir və eyni zamanda ən vacib cinsi münasibəti zamanı bugünə qədər o əziyyət çəkdiyi problemlərin demək olar ki, tamamən həll etmiş olur və eyni zamanda cinsi həzz almasında da böyük bir rolu vardır. İstər uzadılma, istər qalınlaşdırılma. Burada heç bir əməliyyatda penisin anatomiyasına toxunulmur. Yəni, yaradılışdan penisin orijinallığı pozulmur. Çünki uzadılma bildiyimiz bağ hesabına olduğu üçün penis anatomiyasına toxunulmur. Qalınlaşdırma da isə alınmış, hazırlanmış, filtrasiya olunmuş, yüksək keyfiyyətli həmin o yağ toxuması penisin dərisi altına yerləşdirilir. Təkrar qeyd edirəm, penisin dərisinin altına, yəni kavernalara, mağaralı cisimlərə penisin anatomiyasına toxunulmur. Bu penis qişası ilə dərinin arası, dəri havalandırılıb qaldırılaraq həmin dərinin arasına ki, bu dəri altına bu pi toxuması yer edilir və bütün çevrə boyunca tam bütün çevrə bu əhatə olunur bu yağ toxuması və eyni zamanda yağ toxuması hesabına bu qalınlaşdırma təxminən bu xəstənin alınan yağ həcminə görə və penis anatomiyasına görə dəyişir. Orta hesabla 4-7 cm ölçüdə ümumi çevrə qalınlığı əldə etmək mümkündür ki, bu da kifayət qədər böyük bir qalınlıqdır. Xəstələrin daha çox verdiyi suallardan biri də əməliyyatla bağlı, əməliyyat necə keçirilir və sonrakı prosedurlar. Əməliyyat anesteziya altında keçirilir, xəstə yatır və heç bir əlavə diskomfort hiss etməz. Əməliyyat müddəti təxminən 1-1.5 saat çəkir və xəstəxanada qalma müddəti yalnız bir gündür. Bir gün sonra xəstə evə yazılır və 5-7 gün sonra iş fəaliyyətinə bərpa edə bilir.
Bu müddətdə əməliyyat nahiyəsində olunan kiçik bir sarğılar, bunlar həyata keçirilir. Və daha çox soruşulan suallardan biri, əməliyyatdan sonra bu hiss olunur mu, hər hansı bir görüntü olur mu? Pasiyentin özündən başqa partnyoru və ya kənar hər hansı bir şəxs sonradan, təxminən bir ay sonra böyümüş, həm uzanmış və qalınlaşmış bir penisin sonradan əməliyyat olunduğu və ya burada hər hansı bir müdaxilə olunduğunun fərqində olmaz. Yəni, tamamən təbii, doğal bir görünüş əldə olunur. Başqa bir üsullarla penis böyüyə bilərmi? Misal üçün, hər birimizin qarşısına çıxır müəyyən dərmanlar, kremlər, gellər və s. Bunlar heç biri penisi böyütmə gücünə malik deyil. Çünki penis bir əzələvi orqandır və bu orqanın böyüdülməsi bugünkü müasir tibbdə yalnız və yalnız cərrahi yol vasitəsindən həyata keçirilə bilir və dolğular vasitəsilə uzunluq deyil, sadəcə qalınlaşdırma əldə etmək mümkündür ki, bu isə daimi deyil. Daimi ömürlük penis həm uzadılması, həm qalınlaşdırılması yalnız cərrahi üsulla həyata keçirilir. Bu problemdən əziyyət çəkən, bu problem həyatının böyük bir kompleksinə çevrilmiş kifayət qədər kişilər vardır ki, bu problemdən azad olmaq istəyirsinizsə, hal-hazırda müasir tibbin verdiyi imkanlar tamamən bu problemi qısa zamanda, təhlükəsiz şəkildə və daimi olaraq həll etməyə kömək edir. Cinsi problemlərin bütün istər cərrahi, istər qeyri-cərrahi yolla həll olunması kişinin tamamən özgüvəninin özünə qaytarılmasıdır.